Çərşənbə günü Təbrizin Əqdəmi stadionunda keçirilən görüşdə Təbrizin şəhərdari takımının tərəfdarları qardaş takımın mənsub olduğu Urmu şəhərinin ünvanına gözəl şüarlar səsləndiriblər. Tamaşaçılar ən çox Təbriz elimdir, Urmu sevgilimdir şüarı səsləndirərək doğma şəhərlərin bir-birinə qardaşlıq bağları ilə bağlı olduğunu göstəriblər. Azərbaycanlı gənclər sözü gedən derbini qardaşlıq derbisi adlandırıb. Azərbaycan derbisində ötən illərdə də oxşar şüarlar səsləndirilmişdi. Urmulu voleybol tamaşaçıları Təbriz şüarı səsləndirərək qonaq takımı yerli takım kimi təşviq etmişdilər. Thank you.